Sağ ol ay Hüseyin, sağ ol. Sizinle de deyir Mahir Babiye çoğulu salam deyginle. Bütün ağdan birliğine deyir salam deyginle. Versin, kurbanınız kabul olsun. Sağ olun, halal hoşunuz olsun. Salamu aleyküm ağdan birliği, hepinize selamun ilham. Kərbəlayı Arzuman kardeşimizin yanına gelmişik. Şükür Allah'a əməliyyatı uğurlu keçir, əməliyyatdan yaxşı çıxır. İndi yaxşıdır Allah. Kərbəlayı kardeşimizi şəfasın versin. Allah təala bir də Kərbəlayı kardeşimize o dərdi, o bəlanı verməsin. Ağdam Birliyinin adından Kərbəlayı sizsa 300 manat pul köməkli eləmişik. Çok sağ olun. Allah razı olsun. Mən də sizə öz minnətdarımdır. Təşəkkürümü bildirirəm. Allah sizləri qorusun. Allah sizin köməyiniz olsun. Sağ ol. Allah razı olsun. Sağ ol. Ağdam Birliyinin hər bir üzvünün canını sağ edəsin, Allah canlarını sağ edəsin. Yaxşı qardaşlarlar, dəyərli qardaşlarlar. Bax, bunu 300 manat puldur. Bayır qardaşım oradan məsləhət görür. Asaqqal, Ağdam Birliyinin asaqqalı. Oradan məsləhət görür ki, verirsin sana. Sağ ol. Allah canını sağ eləsin, Allah şəfanı versin, Allah Ağdam Birliyini də qorusun, uzların bərəkətlərini versin, canlarını sağ eləsin. Allah Mahir qardaşımızın o birliyi başına nəyisi eləməsin, Rahim qardaşımızın da canını sağ eləsin, bütün qardaşlar Allah qorusun, dəyməsin. Sağ olsunlar, Allah uzların bərəkətlərini versin. O Ağdam Birliyi də, el Ağdam Birliyinin aqsaqqalı da həməşə çox gözəl xeyriyyə işlərlə məşğuldurlar, şəhidlərimizi, qazilərimizi, veteranlarımızı həməşə şəhidlərinin diqqətlə qarşısında dururlar. Veteranlarımızın, qazilərimizin hər birisinin diqqətlə qulluğunda dururlar. Allah canları sağ eləsin.